yoldaşına şiddət göstərən Respublika Hərbi Prokurorluğunun müstəntiqi barədə aparılan araşdırma yekunlaşıb. Spiraz xəbər verir ki, Hərbi Prokurorluğun İstintaq İdarəsinin mühüm işlər üzrə böyük müstəntiqi Ədliyyə Müşaviri Ceyhun Hüseynov prokurorluq orqanından xaric edilib. Xatırladaq ki, bu ilin mart ayında Hüseynovun həyat yoldaşı mediaya müraciət edərək ərinin xidməti silahı ilə onun başına dirədiyini və sənə xəyanət etmişəm sözlərini dedirdiyini bildirmişdi. Qadın iddia etmişdi ki, Hüseynov onu zorla çöllük yeri aparıb, dəmir parçası ilə vurub. O daha sonra evdən qaça bildiyini əlavə etmişdi.